Günlərin bir günü tələbələr institutda Hacı Qara tamaşasını oynayırdılar. Tamaşanı hazırlayanlar Mehdi Məmmədovun kursunda təhsil alırdılar. Rol alan tələbələrdən biri də Həsən Trabov idi. İzləyənlər arasında isə tanınmış rejissor Adil İskəndərov. Təbii ki, istedadı ən xırda səhnə hərəkətindən bəlli olan bu gənc tələbə Adil İskəndərovun diqqətini cəlb etməyə bilməzdi. Beləcə, Adil İskəndərov Həsəni Akademik Milli Dram Teatrına dəvət edir. Təsadüfən həmin vaxtlarda Həsən Trabovu gözəl səs tonuna görə radioya da dəvət etmişdilər. Lakin bir müddət sonra aktyorluq həvəsi onu yenidən teatra gətirir. Əvvəllər komik rollar oynasa da, Tofiq Kazımov ona dramatik rollərdə daha böyük uğur qazanacağını deyir. Beləcə, Azərbaycan teatr və kino sənəti ən parlaq dramatik obraz ifaçılarından birinə sahib olur. Aktyor yoldaşları, dostları onu həm də gözəl bir insan kimi çox istəyirdilər. Həsən Trabovun aktyor olmasında məşhur uşaqlıq dostu Siyavuş Aslanın əməyi də az olmayıb. (Gülüyor) 1938-ci il martın 24-də doğulan Həsən Trabov gənc ailəyə böyük sevinç gətirir. Çünki ondan qabaq Hökümə xanım və Səttar bəyin iki övladı dünyaya gəlmiş, ikisi də doğuşdan bir neçə gün sonra ölmüşdü. Həsənin sağlam doğulması ilə ailə keçmiş acılarını unudur. Ondan sonra ailədə daha bir oğlan uşağı dünyaya gəlir. Atası uşaqların tərbiyəli və dünya görüşlü böyüməsi üçün əlindən gələni edirdi. Evləri dram teatra yaxın olduğundan tez-tez böyük aktyorların tamaşalarına baxmağa gedərdilər. Riyaziyyat fənnini çox sevən Həsən sənətlərini o vaxtki Neft Kimya İnstitutuna vermək istəyir. Lakin günlərin bir günü dostu Siyavuş Aslanla dram dərnəyinə gedirlər. Bundan sonra hər iki gənc aktyor olmağa qərar verir. Hələ 18 yaş olanda rejissor Ağarıza Quliyev onu Qara Daşlar filmində Radis Hüseyin roluna dəvət edir. Ulduz, danışan mənəm. Qara Daşlara, İsmailzadəyə xəbər verin ki, Qara Daşlara tufan başlanmışdır. Daha sonralar rejissor Rauf Kazımovski, Həsən Trabovu İlyas Əfəndiyevin Yun Şal hekayəsi əsasında çəkdiyi televiziya filmində Cəlal roluna dəvət edir. Yaradıcılığının ilk vaxtlarında Həsən Trabova İlyas Əfəndiyevin daha bir tamaşasında, onu da bilmirəm də, Kamran obrazı həvalə olunur. Amalya Pənahova ilə tərəfdaş olan aktyor bu obrazla diqqəti cəlb etməyə bacarır. Məni çoxmu sevirsən? Özün bilirsən ki, mənim sevirəm sözündən xoşum gəlmir. Nə sevirəm deyirsən? Nə də məni ötürsən? Bəs nə olsun? Həsən Trabov yaradıcılığı 3 dahi rejissorun əlində cəmlənmişdi. Adil İskəndərov, Tofiq Kazımov və Mehdi Məmmədov. Məhz bu rejissorların fərqli üslubu aktyorun müxtəlif səvqidə obrazlarda uğur qazanmasına şərait yaradırdı. Şekspirin Hamletində Hamlet, Əbdürrəhim bəy Haqverdiyevin Pəri Cadusunda Qurban, Cəfər Cabbarlının Aydınında Aydın, Mirzə Cəlilin Ölülərində İskəndər kimi bir-birindən maraqlı obrazlar yaratdı. Bir gün gəlib görürəm ki, sənin qabağına ayna tutub Allah Allahını aparırlar. Tutalım sən getmək istəmədin, dayandın. Bir də görəcəksən ki, bir nəfər arxadan səni itəliyib deyir, yeri tez-tez get. Çönüb baxıb görəcəksən ki, bu sənin atan Hacəsən Tutalım sonra yenə getmək istəmədin, dayandın. Yenə bir nəfər səni arxadan itəliyib deyəcək, yeri tez-tez get. Çönüb baxıb görəcəksən ki, bu da sənin anan Kərbəlay Fatma xanım. Tutalım, sonra yenə getmək istəmədin, dayandın, əmilər, xalalar, bibilər hərə bir yandan deyəcək, git, tez-tez git, yoxsa xortdan gələr səni aparar. Həsən Trabovun oynadığı rollərin demək olar ki, hər biri teatr və kino tarixinin unudulmazları siyasındadır. Aktyor 1970-ci ildə yaradıcılığının ən parlaq dövrünü yaşadı. 7 oğul istərən filmində böyük ustalıqla yaratdığı Gəray bəy obrazı ilə. Deyək ki, axşama hamı hazır olsun. Görək Allah kimin çırağını yandıracaq? Mərdi qova qova namərd eləyərlər gizir. Filmə çəkiləndə aktyorun 32 yaşı vardı. Əslində filmin ilk rejissoru Kamil Rüstəmbəyov bu obraza Mehdi Məmmədovu çəkmək fikrində idi. Lakin sonradan Kamil Rüstəmbəyovu Tofiq Tağzadə əvəz eləyir. O zaman bu rolə yaşlı aktyorlar axtarılmışlar. Lakin Adil İskəndərov buna etiraz eləyir. Məyər Azərbaycan bəyləri qoca, yekəqaran kişi olublar, onlar at miniblər, igidliklər, mətliklər nümayiş etdiriblər deyir.
Bu sözlərdən sonra sınaq çəkilişlərinə gənclər də cəlb olunur. Onların sırasında 32 yaşlı Həsən Ağa Turabov da vardı. Adil İskəndərov aktyoru qrimli vəziyyətdə görəndə əsl Geray bəy budur deyir. Elə ilk sınaqdan Geray bəy obrazını cavan aktyora həval etmək qərarına gəlirlər. Get komsomol. Get. Sarı şəmsana de ki, öldürdüm Geray bəy. Qanına qəltan elədim. Sovet rejimi altında fəaliyyət göstərən yaradıcı qrup üçün filmdə bu kadrı və bu sözləri vermək o qədər də asan deyildi. Çünki bolşevik ideyasının əksinə çıxaraq, bəyləri daxilən bu qədər güclü və əyilməz obrazda vermək rejimi hiddətləndirə bilərdi. Lakin Adil İskəndərov məhz həmin səhnənin filmdə saxlanılmasına nail olur. Rejissorlar da bilirdi ki, Həsən Turabovla işləsələr onların işi uğurlanacaq. Ona görə də demək olar ki, əsas rolları məhz Turabova həvalə eləyirdilər. Rejissor Kamil Rüstəmbəyovun çəkdiyi Axırıncı Aşırım filmindəki Xəlil obrazı məhz aktyorun xarakter və görkəminə uyğun seçilmişdi. Həcər, mən gedirəm. Hara gedirsən, Xəlil? Qarabağlara. Ay, sənə qurban inəylər. O balam nə vaxt inəylər. Sənə qurban inəylər. Qarabağlara? Hə? Elə bir şey yoxdur, yaran qalma. Ora niyə gedirsən, Xəlil? Kəlbəla İsmail ilə danışığa gedirik. Axşama gəlməsəm, səhər ehtiyam. Salam, Afqa. Peşəkar aktyor bir müddət sonra həm də rejissorluq etmək fikrinə düşür. Onun ən böyük arzularından biri də qaçaq nəbi obrazını yaratmaq idi. Nəhayət, 1983-cü ildə arzusunu reallaşdırır və Atları Yəhərliyin filmindəki qaçaq nəbi obrazı ona böyük şöhrət qazandırır. Sayının dərdi sənin üçün azlıq eləyir. Hələ bu tərəfə də... Arazın o tayı da, bu tayı da mənim doğma elobamdır. Elin də o başı bu başı olmaz, bunu sırğı elə, as qulağından. Baş eşmə, xop. Qul bəçilərində yığışdır, rədd ol buradan. Daş, bəs şahənşahın fərmayişi necə olsun? Onun qoyun sürüləri bəs harda olsun? Həsən Turabov ciddi rollərdə nə qədər böyük uğur qazansa da, komik obrazlar yaratmaq istəyini həmişə dilinə gətirirdi. Nə gözəldir bu dünya filmində Müstəntiq, Yaramazdakı Qəzənfər Mamedov, Gənc Qadının Kişisindəki Rauf, Bəyin Oğurlanması filmindəki Əsəd, Həsən Ağa Turabovun peşəkarlıqla oynadığı komik obrazlardandır. Qız köçəri quşdur. Qız ağacı, qoz ağacı. Hə. Qız yükü, duz yükü. Bir qız, bir oğlanındır. Qız qızıla dönüb, yox xəbəri oğlanların, qızların. Saymaqla bitməyən bir-birindən maraqlı obrazlar Həsən Ağa Turabov yaradıcılığının, eləcə də Azərbaycan teatr və kino sənətinin əvəz olunmaz nümunələridir. Yaradıcılığı boyu demək olar ki, heç yorulmadı, heç usanmadı sənətindən. Ta ki, oğlunu itirənə qədər. Böyük oğlunun faciəvi ölümü sənətkarı sarsıtdı. Hər kəsdən, hər şeydən soyutdu. Hətta ən çox sevdiyi sənətindən belə. İnfarkt keçirdən xalq artisti ağır əməliyyatdan sonra 5 il yaşaya bildi. Turabovun yaşama səbəbi isə oğlunun ölümündən cəmi bir neçə ay sonra onun övladının doğulması idi. Elə nəvəsinə də Daşqın adını verdi. 2001-ci il fevralın 23-cü günü idi. Həsən Turabov qızından nəvəsi Daşqını geyindirib hazırlamasını xahiş eləyir. Özü ilə şəhərə gəzməyə çıxaracağını deyir. Lakin ürəyi tutan aktyorun elə son sözü də Daşqın hanı olur. Həmin günü sənətkarın ölüm xəbəri bütün Azərbaycana yayılır. Mədəniyyət Nazirliyinin ailəsinə bildirilir ki, Həsən Ağa Turabovun dəfn olunması üçün Fəxri Xəyabanda yer də ayrılıb. Ancaq həyat yoldaşı Solmaz xanım buna razılıq vermir. Aktyorun öz vəsiyyətinə görə Həsən Ağa Turabov Qurt Qapısı qəbristanlığında qardaşının yanında torpağa tapşırılır.